Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı sizinlə mənəm. Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz Ermənistanın post-müharibə dövründə də qeyri-konstruktiv mövqe nümayiş etdirməsini müzakirə edəcəyik. Qonağım isə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyevdir. Fərid müəllim, hər vaxtınız xeyir olsun, xoş gəldiniz. Sağ olun. Fərid müəllim, Adam Universitetində Prezident İlham Əliyevin rəhbərliyi ilə Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra inkişaf və əməkdaşlıq adlı konferans keçirildi. Beynəlxalq konferansda dünyanın beyin mərkəzi nümayəndələri iştirak edirdi və həmin konferansda ölkə rəhbəri tərəfindən çox önəmli mesajlar verildi, çox önəmli strateji məsələlər həmin beyin mərkəzinin nümayəndələrinin diqqətinə çatdırıldı və bir daha bildirildi ki, Ermənistan post-müharibə dövründə də qeyri-konstruktiv mövqe nümayiş etdirir. İstərdim bununla bağlı fikirlərinizi öyrənim. Bəli, konferans birgə Ada Universiteti və bizim mərkəz tərəfindən təşkil olunmuşdu. 3 günlük konferans idi. Birinci gün Xarici İşlər Naziri Ceyhun Bayramov çıxış eləmişdi. Qapalı şəkildə müzakirələr aparılmışdı və ikinci gün biz qonaqları Ağdama aparmışdıq və üçüncü gün Cənab Prezident çıxış elədi və daha sonra müəyyən bir müzakirələr aparılmışdı. Bəli, məqsəd əsasən gələcəkdə, yəni ki, regionun gələcəyi necə olacaq? Azərbaycanın baxışları, xaricilərin, yəni ki, xarici ekspertlərin təklifləri müzakirə olundu. Və yəni ki, təbii ki, biz sülhə nail olmaq istəyirik regionda, amma aydındır ki, regionda problemlər var, davam edir. Və bununla bağlı biz bu müzakirələri keçirdik. Eyni zamanda Cənab Prezidentin də çıxışı da vardı. Yəni ki, bəli, biz gələcəyə baxırıq, amma eyni zamanda biz tarixi də unutmamalıyıq. Və bununla bağlı biz yəni ki, erməni işğalının nəticəsini göstərmək istəyirdik. Ona görə də Ağdama apardıq. Və burada məqsəd söhbət deyil təkcə yəni ki, tarixə nəzər salmaq. Biz göstərmək istəyirdik ki, o erməni layihəsi vardı, Miatsum layihəsi, yəni birləşmə, Dağlı Qarabağın Ermənistanın birləşmə, yəni bizim münaqişə, müasir münaqişə 1988-ci ildə, fevral ayında məhz Miasum adı ilə başlamışdı erməni millətçilər tərəfindən. Miasum nəticələri nədir? Bunun nümunəsi Ağdam şəhəridir. Ağdamda olan dağıntıdır və mən sizə deyim, xarici ekspertlər orada var idi. Bir çoxları müəyyən Sarayeva, Dambas və yaxud da hətta yaxın şərqdə olan o Ərəb və İsrail münaqişə ilə bağlı orada müəyyən bir dağıntılar baş vermişdir. Yəni, bununla müqayisə eləyirdilər, amma bütün ekspertlər, yəni ki, qeyd edirdilər ki, belə bir dağıntını biz gözləmirdik. Və ona görə hətta dünən Cənab Prezident Ağdamla və ümumiyyətlə azad olunmuş ərazilərdə olan vəziyyətlə bağlı bir kitab, deməli, təqdim etmişdi. Bu çox vacibdir. Yəni ki, göstərmək ki, Ermənistanın işğalının nəticələri, ümumiyyətlə onların siyasəti, onların nifrəti nə dərəcədə yəni ki, biruzə vermişdi özünü Ağdamda. Orada Xurşudbanı Natavanın məzarına biz getdik, ziyarət etdik, məscidi göstərdik, dram teatr və s. Dağıntı doğrudan da və eyni zamanda beynəlxalq ekspertlər, mütəxəssislər gördülər ki, o bərpa işləri nə qədər bizim üçün çətin olacaq. Təbii. Və nə qədər doğrudan da Azərbaycan sərmayə tələbi olunur. Avropa ölkələrindən də ekspertlər vardı və dünən hətta onlayn şəkilində bəziləri bağlantı elədi və Cənab Prezidentə sual verdi. Ümumiyyətlə, pandemi şəraitində belə bir konferansın keçirtmək çətin bir məsələdir. Ona görə biz gibrid şəkildə həm, deməli, indi haradasa 30-a qədər ekspert qoşulmuşdu. Özdə müxtəlif ölkələrdən, hətta ziddiyyətli belə deyək, fikirlərə malik olan ölkələr, İsrail, İran, Rusiya, Gürcüstan, Türkiyə, Avropadan olan, ABŞ-dan olan, amma məhz belə konferansların, düşüncə mərkəzlərinin, nümayəndələrin iştirakı ilə konferansların keçirilməsi məhz o məqsəd daşıyır ki, hətta müxtəlif ziddiyyətli fikirlər olan ölkələr və yaxud da nümayəndələr gəlib bir ortaq müzakirələr aparsınlar və müəyyən bir təkliflər versinlər və eyni zamanda Azərbaycan mövqeyini də
bilsinler ve şahsen Cənab Prezidentin çıxışı ve orada sual-cevap sesiyası haradasa 3 saat çekti. Tabii. Çok müsbət təsir bağışladı beynəlxalq ekspertlere. Fərd müəllim, konferansda eyni zamanda bildirildi ki, Azərbaycanın kommunikasiyaların belə deyək, açılması səylərinə baxmayaraq Ermənistanın hələ də bu məsələlərə qeyri-adekvat yanaşması gündəlikdə qalmaqda davam edir. Bununla bağlı fikirləriniz? Bəli, bilirsiniz, xüsusən mən beynəlxalq ekspertlərdir, jurnalistlərdir, onlarla təmasdayım indi son İkinci Qarabağ müharibəsindən sonra son 2-3 ayda nədənsə belə bizə bir mesaj göndərirlər ki, Azərbaycan ürəyini açmalıdır ermənilərə. İndi biz qələbə çalmışıq, onu zəfər əldə etmişik. Nədənsə bir daha güzəştlər etməliyik. Əslində güzəşt edirik. Və cənab prezident də dünən qeyd edib, bax os, müharibə saziş 10 noyabr saziş də deyir bəyanatdır. 10 noyabr bəyanatından sonra biz 10 gün vaxt verdi ki, ermənilər Kəlbəcəri boşaltsınlar. Yəni ki, onlar onu boşaltmalıydılar noyabrın 15-də, orada 10 gün möhlət verildi. Nə elədilər ermənilər? Yandırdılar ərazini, evləri dağıtdılar, meşələri qırdılar. Bu bir. Daha sonra orada yol var 21 kilometr, Cənab Prezident bunu qeyd etdi. Biz indiyə qədər bunu istifadə imkan verir ki, ermənilər istifadə etsinlər. Bu ikinci. Bugünə qədər 1500 deməli meyit qaytarmışıq. Yəni imkan yaratmışıq ermənilər və rus zülməramları o ərazidə deməli müəyyən işlər aparırlar. 1500 meyit. Amma bizim 4000-ə qədər Birinci Qarabağ müharibəsində itkin düşmüş şəxslər var. Təəssüflər ki, çox güman ki, o 4000-dən əksəriyyəti artıq dünyanı dəyişiblər. Meyitlər də haradasa oradadır. Yəni ki, o ermənilər haradasa onları bastırıblar. Bizə deməli, yerin demirlər. Yerin demirlər. Bu üçüncü məsələ. Dördüncü məsələ bu yaxınlarda hətta qazı imkan verdi ki, Rusiya qazı, deməli, Gürcüstandan orada problemlər vardı. Biz onlara ötürdük. Və bir sıra digərlər. Yəni ki, biz güzəştlər eləyirik. Bunun qarşısında erməni tərəfindən heç bir güzəştdən söhbət gedə bilməz. Hətta ritorikada agresiv olaraq qalır. Hər bir imkan axtarırlar. Qərb mediyadır, Rusiya mediyasıdır. Bizə hücum etsinlər kilsə məsələsində. Hərdən bir şişirilir fake məsələlər. İndi dünən bu muzeylə bağlı və s. Digər məsələlərlə bağlı hücumlar davam edir. Yəni ki, istəyirəm bu mən ekspertlərə birinci gün mən dedim ki, biz qapalı müzakirələr aparılırdı. Mən bu məsələni qaldırdım. Yəni ki, bizdən artıq nə gözləyirsiniz? Niyə Ermənistana suallar verilmir? Yəni ki, əgər söhbət gedirsə sülh, biz sülhə nail olmaq, ümumiyyətlə bir əl çalmaq da burada iki əl iştirak eləyir. Burada bir əldir. Yəni ki, Azərbaycan nəsə çalışır, nəsə eləmək, Ermənistan tərəfindən konstruktiv addımlar biz görmürük. Yəni ki, mesajlardan birisi, o cümlədən cənab prezident tərəfindən və ekspert səviyyədə qapalı keçirilən görüşdə, mesajlardan birisi ondan ibarətdir ki, Ermənistan tərəfindən biz konstruktiv mövqi hələ ki görmürük. Ümumilikdə Ermənistanın qeyri-adekvat və qeyri-konstruktiv mövqeyi artıq İkinci Qarabağ müharibəsindən sonra yenə də davam eləməkdədir və siz bunu təfərrüatı ilə vurğuladınız. Mən istərdim konferansda digər bir məsələ haqqında bir məsələyə də toxunasınız. Xüsusən Türkiyə ilə Ermənistan sərhədlərinin açılması, kommunikasiyaların bərpası və xüsusən də Zəngəzur dəhlizinin işə düşməsi. Amma Ermənistanın bu istiqamətdə də yenə də öz qeyri-konstruktiv mövqeyini göstərməsi ilə bağlı. Yəni, beynəlxalq ölkələrdən bura gələn şəxslər vardı. Hansı ki, onlar beynəlxalq ekspertlərdir, beyin mərkəzinin nümayəndələrdir. Az öncə də siz vurguladınız ki, onlar müxtəlif fikirli insanlar idi. Bax, həmin şəxslər bu məsələlərlə bağlı nələri demək istəyirlər? Bəli, xüsusən Türkiyə ilə bağlı mən istəyərdim demək. Hətta bizdən də bəlkə artıq, belə deyək, qərb mediyada, Rusiya mediyasında maraqlı bir fenomendir. Yəni ki, Ukraynada, Moldavada, Gürcüstandır. Bununla bağlı Rusiya və Qərb mediasında fikir ayrılığı var təbii ki. Amma bizim məsələdə belə deyək, əsas xətt bizə qarşıdır və Türkiyə qarşıdır. Və bunun da səbəbi
Cənab Prezident bunu qeyd elədi ki, dünənki çıxışda İslamofobiya türkofobiyadır. Xüsusən türkofobiyanı qeyd etmək lazımdır. Və bunun kökləri 19-cu əsrdən başlayıb, yəni ki, əmələ gəlib. Bununla bağlı müəyyən bir elmi araşdırmalar da var. İndi ben istəmirəm, vaxt yoxdur bunun haqqında belə deyə, geniş şəkildə danışmaq. Amma istəyirəm qeyd etmək ki, bu 1915-ci ilin hadisələri ilə bağlı davam edir. İndi bizi ittiham edirlər, Türkiyə, Azərbaycan birləşib, balaca bir Ermənistana qarşı müharibə yəni ki, başlayıb. Halbuki biz bilirik ki, Ermənistan və Rusiya arasında hərbi əməkdaşlıq bugünə qədər hərbi əməkdaşlıq və ümumiyyətlə bu 30 il ərzində olan əməkdaşlıq heç müqayisə oluna bilməz bizim Türkiyə ilə olan hərbi əməkdaşlığa, bizim İsrail ilə olan hərbi əməkdaşlığa. Aprel 2016-cı ilin aprel hadisələri, biz bilirik niyə o dayandı, kimin təzyiqi altında və bizə nə vədlər verildi, dünən cənab prezident o haqda danışıb. İndi qaldı ki, o sərhədin açılması, Türkiyə rəsmiləri artıq qeyd ediblər ki, biz sərhədi açmağa hazırıq. Gəlin də Ermənistandan hərəkət olmalıdır. Orada bir-iki səs belə İqtisadiyyat Naziri qeyd etdi ki, faydalı ola bilər. Amma gəlin deyirəm ki, Ermənistan cəmiyyəti, Ermənistan hökuməti buna hazır deyil. Bir mənalı olaraq. Ola bilsin ki, burada seçkilərdən söhbət gedir, növbədən kənar. Aha. Və iyundan sonra o seçkilər baş versə, ola bilsin ki, mühit biraz dəyişdi. Halbuki, təbii ki, erməni millətçiləri öz fəaliyyəti ilə məşğul olublar və olacaqlar. Amma ola bilsin ki, seçkilərdən sonra nisbətən Ermənistan hökuməti, indi baxaq kim seçilir, əgər hər halda indiki hökumət qalsa hakimiyyətdə, ola bilsin ki, bununla bağlı, ona görə ki, onların marağındadır Türkiyənin, Türkiyə ilə sərhədin açılması. Bilirsiniz, Ermənistan və Türkiyə arasında ticarət, o gün bir ekspertlər, iqtisadçılar rəqəm verdilər. Hər hətta belə tam şəkildə açılsa, Türkiyə üçün bu 0,10'da neçə faiz təşkil eləyəcək? Yəni ki, açıldı, açılmadı Türkiyə üçün bir önəmi yoxdur. Bu Ermənistanla. Hətta bugün sərhədlər bağlıdır. Gürcüstan vasitəsilə bu yaxına qədər orada ticarət vardı. Dekabrın birində, yox, yanvarın birində bunlar sanksiyalar tətbiq elədilər ermənilər. Amma üçüncü dövlət tərəfindən Türk malları daxil olurdu. Mən hətta deyim, mən Füzuliyə getmişdim, səfərdə olmuşdum. O səngərləri baxdım, ermənilərin səngərlərinə. Orada Türk malları gördüm. Kremlərdir, sulardır Türkiyə istehsalı olan. 22% təşkil eləyirdi haradasa malların, deməli, idxal olunmuş malların, Türkiyədən olan malların 22% təşkil eləyirdi və bir dənə jurnalist, erməni jurnalisti yazırdı ki, sanksiyalar, deməli, elan olunandan sonra bütün ermənilər çıxdılar küçələrə, deməli, erməni dükanlarda bütün türk mallarını alırdı. Ona görə onlar ucuzdur, nisbətən digər mallara ucuzdur. Ona görə dedi ki, o patriotizm, bu bir həddi var o patriotizmin, millətçiliyin, ermənilərin. Yəni, vəziyyət ondan ibarət ki, artıq bu məsələdə də ermənilər özləri müəyyən addımlar atmalıdırlar. Fərid müəllim, ümumilikdə vətən müharibəsi başladığı dövrdən eyni zamanda istə birinci Qarabağ müharibəsi dövründə ermənilərin azərbaycanlılara qarşı hər zaman bir vəhşi xislətinin olduğunu biz açıq-aşkar görmüşük və bunu tarix özü də özündə əks etdirir. Nəzərə alsaq ki, siz də vurğuladınız, həmin bu beyin mərkəzinin nümayəndələrini aparmışdınız Ağdama, onları yerində əyani olaraq tanış edirik və cənab prezident də vurğuladı hətta ki, yəni Ermənistan belə vətən müharibəsi dövründə, yəni hərbi əməliyyatların keçirilmədiyi ərazilərimizi, şəhərlərimizi raket atəşinə tuturdu və orada dinc əhaliyə qarşı yenə də öz vandallığını göstərməyə çalışırdı. Yəni, bu ermənilərdə mütəmadi olaraq var. Yəni, bu təxəyyül onlarda dəyişməyib. Yəqin ki, bundan sonra da çətin dəyişə. Amma hər dəfə Ermənistanın siyasi rəhbərlərinin, eyni zamanda onların ortaya atdıqları bir fake tarixləri də var. Təbii ki. İstədim bundan bağlı da bir fikirlərinizi öyrənək. Bəli, umumən istəyərdim demək ki, bu
ermənilərin tarixi və Azərbaycan torpaqları, ümumiyyətlə bu arazi iddiaları tək Azərbaycan deyil, orada Gürcüstanla da bağlı var, ən böyük Türkiyə ilə bağlı. Bilirsin, tarix, o tarixin, belə də dırnaq arası tarixinin tarixi 300 ildir. 17-ci əsrdə əsasən əmələ gəlib və erməni, deməli, o vaxt Qacar, İranda və ya Osmanlı İmperatorluğu yaşayan ermənilər və Azərbaycan torpaqlarında yaşayan ermənilər xüsusən orada söhbət gedir bir ermənilərin o kilisə böyük rol oynayırdı. Mixitarist olan kilisə bir məzhəb var idi. Onlar bu tarixi yaradıblar. Böyük Ermənistan tarixini deməli tərtib ediblər və göndəriblər İsrail Ori adında olan ermənini göndəriblər Avropaya. Deməli, müstəqil Ermənistan dövləti üçün dəstək axtarırdılar. Avropalılar o vaxt dəstək vermədilər. Birinci Pyotr ama dəstək verdi və biz bilirik ki, ondan sonra hətta Pyotr gəldi burada müəyyən bir Azərbaycan torpaqlarını, şərq hissəsini işğal elədi. Sonra Pyotrdan sonra deməli, Rus qoşunu buradan çıxdı, amma 100 ildən sonra qayıtdı. Yəni ki, bu bir tarixdir, bu bir erməni uydurmadır, hindi də davam edir və təəssüflər olsun ki, bir çox erməni gəndirəm, dırnaq arası tarixi Avropa elminə, Rusiya elminə öz yol tapıb və orada möhkəmlənib. Hindi bundan bağlı təbii ki, mübarizə aparmaq çox çətindir. Bir məsələni də mən qeyd etmək istəyərdim ki, çox vacibdir və burada hamımıza düşüncə mərkəzlərin, siz jurnalist, elmi işçiləri, diplomatlar, Azərbaycan diplomatları. Bununla bağlı biz doğrudan da işimizi yəni fəal şəkildə iş aparmalıyıq və burada ermənilər nə eləyiblər? 1988-ci, 89-cu ildə Azərbaycanlıları tamamilə Ermənistandan sürgün eləyiblər və bütün hərbi, intellektual, akademik, jurnalist, media, belə deyək, əməliyyatları Azərbaycan ərazisinə köçürdüblər. Və indi bizim deməli, məqsədimiz yenidən Ermənistana qayıtmaq, cənab prezident bunu deyib. Və bunun qayıdışı da akademik, elmi. Yəni ki, biz burada orada yaşamışıq. 250 min Azərbaycanlı yaşayıb. Ondan da əvvəl daha çox erməni Azərbaycanlı yaşayıb. Bizim orada mədəni irsimiz var. Mən ona görə deyirəm, UNESCO əgər Azərbaycana gəlirsə, getməlidir Ermənistanı da səfər etməlidir. Biz əgər burada söhbət getmir 67 məscidin dağıdılması bizim ərazimizdə azad olunmuş. Burada söhbət gedir Ermənistanda nə qədər məscid dağıdılıb. Bu məsələni gündəmə də gətirməliyik. Ona görə bizdə burada hücum diplomatiya, bu normal bir haldır. Bunu biz artıq gündəmə qoymalıyıq. Azərbaycanlıların Ermənistanda hüquqları, mədəni irsi və s. Fərid müəllim, ümumilikdə cənab prezident vətən müharibəsi başladığı gündən etibarən Taylə dünənki beynəlxalq konfransda da hər zaman bildirdi ki, Azərbaycanın heç zaman başqalarının torpağında bir iddiası olmayıb, sadəcə olaraq öz torpaqlarını müdafiə eləyir və bundan sonra da eləyəcək. Eyni zamanda gənc nəslə də əsas hədəflərdən biri öz tarixini aşılamaqdır. Bəli, bəli. Biz, bizim heç kimin, deməli, Ermənistana da ərazi iddiamız yoxdur. Söhbət, əgər biz Ermənistanda olan Azərbaycan tarixindən, irsindən danışanda, bəli, bizdə deyirlər ki, bəli, ermənilər yaşayırlar Azərbaycanda, bəli, yaşayırlar, Bakıda da yaşayıblar. Gələcəkdə kimsə qayıtmaq istəyirsə, mən hesab edirəm ki, indi çətindir təbii təsəvvür eləmək, amma ümumiyyətlə, söhbət gedirik iki prinsipdən. Ərazi bütövlüyü, həm Ermənistanın, həm Azərbaycanın. Amma tam şəkildə əgər ədalətdən söhbət gedir ki, bəli, ermənilər də qayıda bilərlər Azərbaycana, amma Azərbaycanlılar da o cümlədə Yerevan şəhərinə qayıtmalıdırlar. Onların hüquqları tam şəkildə orada bərpa olunmalıdır və bizim mədəniyyət irsimiz orada bərpa olunmalıdır. Fərid müəllim, mən sizə təşəkkür edirəm ətraflı fikir mübadiləsi üçün. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, qonağım Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev idi və biz Fərid müəllimlə Ermənistanın post-müharibə dövründə də qeyri-konstruktiv mövqe nümayiş etdirməsini müzakirə elədik. Bizdən hələlik bu qədər. Siz isə realı izləməyə davam edin.